Salam qızlar, hər vaxtınız xeyir olsun. Bugün cümə günüdür, həftənin 5-ci günü. İnşallah cüməniz mübarək olsun. Allah xeyirli, bərəkətli cümələr nəsib etsin. Bu cümə günündə, bu müqəddəs gündə bütün dualarınızı inşallah qəbul eləsin. Haqqımızda xeyirli olanları. Qızlar, Sədərəyə getmişdik. Dünən çəkib sizinlə də biraz paylaşmaq istədim. Uşaqları, qızları götürmüşdük özümüzlə, bacım, mən, bir də bizim qızlarımız. Getmişdik özümüzə, bir də uşaqlara paltar ala. Uşaqlardan bizə imkan olmadı almağa, elə uşaqları hərlədik. Əsas uşaqları aldıq, özümüzə də bir kişi aldıq. Ona qərar verdik ki, uşaqlarla gedəndə özümüzə heç nə ala bilmirik, daha tək gedək. Yoldaşıma dolmalıq pomidor biber tapışırmışdım. Grand Market'dan alıb. Qəşəkdir dolmalıq bərk pomidorlardı.
Kalimcanlar da qəşəngdir. Həm bərkdir, həm də balaca-balaca. Qəşəng badımcanlardır. Mən getsəm belələrini ala bilməzdim. Burada yoldaşım bazarlığı həmişə yoldaşım edir. Çox da qəşənglərini seçib alır. Bunlar biraz yumşaqdır, amma eybi yox. Bunların da boyu idealdır. Xoşlayıram mən belə balaca-balaca olanda. Buna baxın. Yüyüm duzlayım, istotlayıb doldurum bunlar içinə. Ətidə qoydum, qovrulur burada. Çox yorğunam, amma axşama yemək lazımdır. 94 qəpiklik biber alıb, kilosu 1 manat. 65 qəpikdir deyəsən, yoxsa nə qədərdir? Yəqin ki, iri olar. Badımcan 1.79-dur, 1 manat 41 qəpikliyi alıb, 785 qram düşüb. Pomidor da 2 kilogramı 2 manat 9 qəpikdir. 2 manat 33 qəpikliyi alıb, 1 kilo 115 qram. Yeməyi pişirdim, hazırdır. İçinə pomidorun içliyini dövmüşdüm. Onlar biraz qaralıb dibində. Amma belə yapışmayıb ləzzətli olmuşdu. Düzdür, quyruqla olanda daha ləzzətli olur. Belə də ləzzətli idi. Qızlar, Sedələkdə bir dənə qəşəng bijuteriya mağazası tapmışıq. Belə deyim. Kartını da götürmüşük. Hər dəfə gedib oradan alırıq. Bu da ünvanıdır. Üzümə oradan belə bir sep aldım. Çox incə, qəşəng bir sepdir. Üstündə ulduzları, bir də ayı var. Bunu indirimlə elə bir çox aldıq, bu jüterizat. İndirimlə bunu 8 manata verdi, 12 manata deyirdi. Düşdü, axırda 8 manata. Çox gözəl görünür taxanda da, çox incə bir şeydi. Çox bəyəndim, götürdüm. Qızım özü üçün həmən yerdən bir dənə belə görünürmü? Hə, ayaq üçün, ayaq biləyi üçün belə bir bilərzik aldı. Yəqin ki, bilərzik deyilir, qolbaq da deyil. Ayaq bağı aldı. Bunu da 4 manata verdi. Qaralmayan qəşək bijuteriyalar var idi. Mən bu sırqalarımı da oradan almışam. Bunları 10 manata almışdıq deyəsən. Onda biraz nəvələr idik. Baha vermişdi bizə. Xoşumuza gəlmişdi deyən götürdük. Belə bu şəkildə neçə aydır ücə taxıram. Hələ rəngi getməyib, açılma olmayıbdır. Qaralmır rəngi. Belə belə biraz bu taxılan yerlərinin rəngi biraz qaçıb. Amma belə çox qəşək sırqalardır. Təzə bujiteriyalar olur orada. Ona görə kartını götürdük, vizitkasını oradan alırıq. Hər dəfə getdikcə seplədə bu sırqalar uyğun gəlir. Elə heç uyğunlaşdırmamışdım. Evdə baxıram ki, bir-birlərinə uyğundular. Dəst kimi taxmaq olar. Bir də bəzi paltarlar aldıq. Güya ki, özüm üçün getmişdim paltar almağa. Bacım idi, mən idim. Bir də bacıdan qızı, mənim qızım. Axşam gətirdik, tökdük, baxdıq. Sonra da qat qarışım yığdım ki, sonra rahatlayarıq. Qızıma belə bir kofta aldım. Özü bəyəndi, özü seçdi. Altının maykasıdır. Bu da üstüdür, bu şəkildə. Bilirsiniz də, indiki qızlar hamısı belə giyinir, belə xoşlayırlar. Belə mənim də xoşuma gəldi. Bəyəndi, aldıq. Başqa rənglər də var idi. Açıq yaşıl var idi.
yox, açıq deyil, tünt yaşıl idi. Bir də mavisi var idi. Biz nə qədər dedik ki, rəngsi götürsün, qarasını istədi. Qarasını götürdü, üzərində də çox gözəl durdu. Aldıq bunu, qiymətini dedim mi bilmirəm, 15 manata aldıq. İki dənə belə kofta götürdü ev üçün, giyinmək üçün. Bunun buralarında pleti var, bunu bəyənmədi. Amma qəşək materialı yaxşıdır, yumuşaq materialı var. Belə bir koftadır, kimono. Kızlar, dördüncü sırada iki yerdə var belə koftalar ev üçün giyinməyə. Keçən səfərdə kızım götürmüşdü, biri 3 manatdan. Ev üçün giyinmək üçün pis deyil. Evdə həyətdə giyinməyə. Rəngi də qəşəkdir, materialı da qəşəkdir. İki dənə götürdü 3 manata. Əynindəki koftanı da 3 manata aldıq. Altına da gecə yatmaq üçün biraz qaldırım başını. Belə bir şortik aldıq gecə yatanda geyinməyisi üçün. Koftanı 3 manata aldıq. Şortiki də 1-ci sıranın girişindən burada 5 aldıq elə. 5 aldıq, 4 aldıq. 5-ə. 5 manata da şortikini aldıq. Bir dənə yenə Hüsrana uğradığı mikrofiber bezlərdən aldım. Bacımla getmişdim. O dedi ki, keçən səfər mən almışam bunu. Çox gözəldir. Yuyub möhkəm sıxdıqdan sonra pəncərələri silirik. Sildikdən sonra qurulamağa ehtiyac olmur dedik. Çox gözəl təmizləyir. Bir dənə də bundan aldım. Bunu da 2 manata aldım. Başqa rəngləri də var idi. Yaşılı var idi, göyü var idi. Biz aldıqda 3-3 dənə qalmışdı. Deyəsən bunlar bezlər çox moddadır. Elə deyir ki, təzə gətirmişdim qutarıb. Belə ceyran dərisi işlədirdik. Biraz ona oxşuyur. Onun elə bir quru formasıdır. Bunu da 2 manata aldım. Bir dənə belə dəs 600. Bunun adını deyim. Yenə qısa kofta. Ətəyəcəyim, şalvar olan bir də dəst aldıq. Stres materialdır. Bu dəsti də aldıq 38-35 manatdan dedi, indirimdə də düşüb. Bunu da aldıq 30 manata. Bu da bu şəkildə olur əynində. Burasında da sifri var, prostonu da qoyublar, nəyisə belə bir şey. Materialı nazikdir, sarı material var, giyinə bilər, rahat rahat. Bir dənə yenə yatmaq üçün belə bir marka götürdü özünə. Bunun formasına baxın. Qalıblar necə formada çıxarsınlar, neynəsinlər. Çox qəribə paltarlar. Çıxıb, adam elə bilir sökükdür, amma sökük deyil, modası belədir. Nəysə, bunu da istədi, aldım ki, evi yox, gecə yatanda geyinərsən. Bunu da 5 manata aldım. Oğlum üçün 2 dənə şortik aldım, həyətdə, bacada, evdə geyinmək üçün. Bir belə, bir də burasında başqa bəzəyi olan material da yaxşıdır. Hansı şortiklərə baxdım, haradan soruşurdum. Keçən il 8 manata aldığımız şortiklər bu il 12 manata. Haradan soruşuruq, 12 manat, 12 manat. Axır bir dənə açıq yer var idi, açıqda satırdı, mağaza deyildi. Bu sıraların ortalarında, dörd yol kimi olan yerlərdə. Açıq polka idi, orada satırdı. 2 dənə aldım. Birinin də burasında fərqli bəzəyi var, it var deyəsən. Onu da geyindi, xoşu gəldi, geyindi. Ben hərəsini 14 manata aldım. Belə böyük razmirlərdi. Hərəsini 7 manata, ikisini 14 manata. İkisini 14 manata aldım. Material da çox yaxşıdır. O birisilər materialına baxırdım. Belə əti dalayan materialları var idi. Belə qart bir şeylər idi.
Hoşuma geldi. Bunu da iki tane götürdüm. Eşek de bu da. Biraz diyecekmiştik ki özümüze nasıl ara kızlar da yanımızda atarmıştır. Ama uşaqlara ilə bəzədik, özümüz hepsinə ala bilmədik. Özümüzə hepsinə çatmadı. Bir iki dənə prosto materiallardan zaten gördüyünüz kimi. Özümə belə bir şortik gedir də. Bu yurt kafasının şortikdir. Çox güzel nazik material var. Belə də ipləndi. Belə geyim bir şeydir yurt kafasının. Evdə geyinmək üçün götürdüm bunu da özümə. Bunu da 5 manata aldıq. 5 manata aldıq ya. Ya 5 manat idi deyirsən. Hə. Bunu da 5 manata götürdüm. Bunu da birinci sıranın, yox, ikinci sıranın girişindən, arxa tərəfdən girdik biz. Yoldaşın maşından apardı, arxa tərəfdən qoydu. Sıraların qurtaracağına. Hə, bu arada qızlar, sıraların qurtaracağı daha ucuz olur. Nəinki giriş tərəfləri. Biz həmişə gedəndə qurtaracaq tərəfdən gedirik, sıranın lap axırlarından. Həm orada maşın saxlamaq rahat olur deyən o tərəfdən gedirik. Həm də ki, bu tərəfdən sıralara başlayanda baxırsan ki, burada məsəl üçün 5 manatdırsa, irəlidə gedirsən, başlanğıclarda 7 manat, 8 manat olur. Belə paltarlar, ev üçün olanlar. Girdik oradan, cibi də var belə. Girdik, bir dənəsini bacım götürdü öz üçün, bir dənəsini mən götürdüm. Qızımın şortikini də bunu götürdüyümüz yerdən götürmüşdük, yatmaq üçün giyinəcək olanı. Aldıq, belə göyə getmişdik özümüzə, qıraq baş paltarı alaq, nəsə bir iki qonaqlıq var deyirdik ora getmək üçün təzə paltar alaq. Keçən il aldığımız paltarların üzərindəyik. Amma ki, uşaqlardan, qızlarımızdan bizə vaxt qalmadı. Elə ancaq onlar üçün hərləndik, onlara nəsə yaxşı bir paltar alaq dedik. Bilirsiniz də, sədələkdə də gərək adam axtarsın, təzə paltarlar hər mağazada olmur. Xeyliq gəzdik, birinci sıranı gəzdik, bir beyni gəzdik, dördü, beşi gəlmədik, dördüncü sıranı, üçüncü sıranı gəzdik. Yəni, biraz at paltarı aldıq, at paltarlarda çox məlumuşdu uşaqların. Bir də belə iki dənə paltar aldıq. Haradasa, bir iki dənə də tort üçün şey aldım, onları da göstərərəm. Haradasa, 200 manatı qoyduq. Baxsız, belə bir şey yoxdur aldığımız. Amma bir ədən pul gelibdir. Adam belə dəhşətə gəlir ki, keçən il məsəl üçün aldığımız 6-7 manatlıq şeylər bu il 11-12 manatdır. Hər şey çox bahalaşıb qızlar doğrudan da. Bir dənə belə qızlar qutu aldım. 45-in 45-i tort üçün. Nişan tortum var bir dənə onun üçün. Mən bunu buradan şəhərdən öz yanımızdan deyim də, öz yanımızdan 5 manata alırdım. Böyük qutudur, 45-in 45-ə nişan tortları üçün, bilsiniz də, nişan tortlar böyük qutulara qoyulur. Həməşə buradan 5 manata alırdım, oradan aldım 3 manat 50 qəpiyə. Gördüm, ucuzdur, dedim, götürüm, onsdan evə də gəlirdik. Biraz ağırlığı yoxdur, amma biraz həcmi adama mani olur gətirməyə. Demişəm ki, maşınla gidəndə gedim oradan. Ən çox işlənən qutulardan alın bir xeylaq, bir hərəsinə 2-3 dənə alsam, ən çox işlənən qutulardakı 33-lük, 35-likdir. Bir dənə belə nişan qutusu alıb evə ataram, lazım olduqca işlədirəm. Şəhərdə çox bahadır, sədərəkdə yaxşı idi, ona görə bir dənə götürdüm. Bir dənə belə tort pişirmək üçün, adı bunu bilmirəm nədir, hər dəfə yadımdan çıxıb, arxası açıq. Sini aldım deyək də belə. Bunu da yenə karıbqanı aldığım yerdən aldım. 13 manata aldım. Açılıb bağlanır. Material da çox gözəldir. Qalan material var. Sanki ki, belə alçaq boyu idi. Bunda istədiyim qədər yumurta qoya bilmirdim. Şişirdi, yenidən köpü yatırdı bu şəkil. Yatırdı, ortası çökürdü, yumurtası çox olduqda. Bunu aldım ki, istədiyim qədər yumurta vurub belə biskviti pişirə bilim də. Rahat olsun mənə. Gördüyünüz kimi bu çox balacadır.
Bunun diametri 30'du. Üstüne bunun da 30 yazılıb, ama satıcı dedi ki, bunun diametri 28'di. Demə baxın, açdım, 30'a qədər gedir. 28 buralarda bitir. 30'luq da eləmək olur. Satıcı dedi 28'di, ama 30'a da gedir. Geçekdi bu da. Biraz tərəddüd elədim ama bacım dedi onsdan alaksan da al. Aldım bunu da. Kim? Bir dənə də mastika aldım ağ rəng. Nişan tortum var onun üstü üçün. Limpo markasının. Neçi dəfə özümə buradakı Pasiokadakı mağazadan soruşdum. Limpo olmadı. 5 manat 50 qəpik oldu kızlar. Əvvəl 5 manat idi, sonra 5 manat 50 qəpik oldu. Şəhərdə bilmirəm indi neçiyədir. Hələlik kızlar, məndən bu qədər. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir video oldu. İnşallah sıxılmadınız. Buradakı izlədinizsə, like etməyi, bir like mənlə əsirgəməyin. Bu kanalımın inkişafı üçün çox önəmlidir. Hər like-larınız yeni bir izləyicinin qabağına çıxmasına şərait yaradır videomu. Hələlik kızlar, Allah'a emanet olun. İnşallah yeni vloglarda, yeni videolarda görüşmək üzere. Yəqin ki, bundan sonraki videom tort videosu olar. Allah'a emanet olun. Sağ olun.